Salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Müğənni Rəqsanə İsmailovanın müğənni qızı Aysun İsmailovanın bir neçə gün öncə xəbər verdiyimiz kimi nişanı baş tutub. Eşqin adlı bəylə nişanlanan Aysun İsmailova sosial media hesabında nişanından olan yepyeni foto görüntülərini izləyiciləri ilə bölüşüb. Aysun İsmailovanın bu paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb. Onu sevənlər, bəyənənlər onun ünvanına təbriklər ünvanlayıblar. Aysun İsmailovanın sözü gedən paylaşımını sizlər üçün təqdim edirik. Buyurun, izləyin.